Əməkdar artist Nigar Şabanovanın rəsmi nikahdan bir neçə gün sonra həyat yoldaşından ayrılma xəbəri yayılıb. Şayiələrə səbəb xanəndənin bir neçə gün əvvəl yoldaşı Xəyyamla birlikdə yayımladığı şəkli silməsi olub. Eyni zamanda Nigar Qaragözova soyadının yanına yenidən əvvəlki Şabanova soyadını əlavə edib. Nigar, bunu məndən soruşmadan yazanlara nə deyim? Evimdə oturmuşam, hər şey də yaxşıdır. Bir-iki şərhə görə fotonu yoldaşım özü sildirdi, sözlərini söyləyib. Qeyd edək ki, Xəyyam və Nigarın nikahı oktyabrın 25-də olub. Cütlüyün toyu isə yaxın günlərdə planlaşdırılıb.